Necə düşünək? Amerika Birləşmiş Ştatlarında həm də bugün Xarici İşlər Nazirliyinin açıqlamasında göründü ki, orada bir sıra maddələrdə razılıq, əlavə maddələrdə razılıq əldə olunub. Bu dəfəki Vaşinqton görüşündə toxunduğumuz bəzi problemlər, indi siz də qeyd etdiyiniz bəzi məsələlərdə irəliləyiş əldə oluna bilərmi? Düşünürəm ki, oluna bilər. Niyə? Ona görə ki, Kişinyov öncəsi Azərbaycan prezidentinin və ermənilərin bəyənmədiyi açıqlamasını Amerika Birleşmiş Ştatlarının Dövlət Departamenti təqdir etdi ki, separatizm rəhbərlərinə gələcəkdə amnistiyanın tətbiq olunmasına baxıla bilər. Və bu onu göstərir ki, bəli, Amerika Birleşmiş Ştatları bu məsələdə fikirləri Azərbaycanla müəyyən qədər üst-üstə düşür. Və bu məsələlər həll olunmuş olsa və razılaşdırılsa ki, qanunsuz erməni silahlı birləşmələri bir güllə atmadan çıxarılır və Ermənistan bunu icra etsə, bəli, sülh müqaviləsini daha tez imzalamaq olar. Niyə? Çünki sərhəd problemi uzun müddətli problemdir və düşünürəm ki, anklav, ayrıca onların iddia etdiyi kimi bəzi 75-ci il xəritələri kimi məsələləri müəyyən hüquqi sənədlər çərçivəsində delimitasiya komissiyasının görəcəyi işdir. Azərbaycan bu işi paralel bugünə qədər Gürcüstanla da aparır, Rusiya ilə də aparır, Ermənistanla da apara bilər. Ancaq prinsipiyal olaraq bəzi məsələlər var ki, onun üzərində anlaşma mümkündür. Ona görə də Qarabağ məsələsində Ermənistan daşı ətəyindən tökdüyü təqdirdə mən bu məsələnin hətta qışa qədər davam etməyəcəyini düşünürəm. Ancaq olmadığı təqdirdə əmin olun, yeni toqquşmalar, yeni müharibələr qaçılmazdır.